Bərdədə piyadanın ölümü ilə nəticələnən qəza baş verib. Hadisə Bərdə-Ağdam avtomobil yolunun Bərdə rayonu Şirvanlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Bərdə rayon sakini 45 yaşlı Elnur Mehdiyev idarə etdiyi 99CC602 dövlət qeydiyyat nişanlı Ford markalı yük avtomobili ilə yolu keçmək istəyən Ağcabədi rayon sakini 77 yaşlı Kərimov Əzizi vurub. Piyada aldığı xəsarətlərdən yerindəcə ölüb. Faktla bağlı cinayət işi başlanılıb. İstintaq aparılır.